Salam, hər vaxtınız xeyir olsun, mənim əziz azərbaycanlı qardaş və bacılarım. Fevral ayının 9-u Azərbaycan Respublikası Başşəhər Xətai rayonu 33 saylı seçki məntəqəsində sizi Fuad Abbasov Malikoğlunun deputatlığa namizəd olmağı üçün səs verməyinizi xahiş edirəm. Azərbaycanın bugünkü günündə xalqını, vətənini, torpağını, dövlətini, onun bayrağını sevən bir deputat lazımdır. Mən əminliklə deyə bilərəm ki, Fuad Abbasov Malikoğlu həqiqətən də Milli Məclisin deputatlığına layiq olan yeganə şəxslərdən biridir. Fikrimi yekunlaşdırıb demək istəyirəm ki, fevral ayının 9-u Xətai rayonunda yerləşən 33 saylı seçki məntəqəsinə gəlib Fuad Malikoğlu Abbasovun deputatlığa namizədliyinə səs verəsiniz. Hər şey öz əlimizdədir.